Musa müəllim, dünənsin video konferans formatında bir iclasınız oldu. 4 məsələ əsasən gündəliyə daxil oldu və biz biraz əvvəl qısa olaraq məlumat verdik. İstəyərdik, komitədə əsas müzakirə mövzuları nə oldu? Çox sağ olun dəvətinizə görə. Söylədiyiniz kimi, birinci məsələ əmək pensiyaları haqqında qanuna dəyişiklik oldu. Bu məsələ cənab prezidentin qanunvericilik təşəbbüsü ilə Milli Məclisə daxil olmuşdu və məsələnin də mahiyyəti əmək pensiyalarının minimum məbləğinin artırılması ilə bağlıdır. Bugünə qədər əmək pensiyalarının minimum məbləği 200 manat təşkil edir və qanuna görə əmək pensiyalarının minimum məbləği 20% və yaxud 40 manat artırılaraq gələn il yanvarın 1-dən 240 manat müəyyən olunacaqdır. Bu həm minimum pensiya alan vətəndaşlarımızın sosial müdafiəsinin yaxşılaşdırılmasına, həm də ki, digər pensiyaların da təxminən bu civarda, bundan az olmayan civarda artmasına gətirib çıxaracaqdır. Burada həm yaşa görə pensiyadır, həm əlilliyə görə pensiyadır, həm ailə başçısını itirməyə görə pensiya növləri təxminən bu məbləğdə biraz da bundan artıq artacaqdır. Bu da indiki inflyasiya fonunda, bütün dünyada onu da deyim, bu inflyasiya gedir, tək bizdə deyil, bəzi ölkələrdə daha şiddətli şəkildə gedir, bəzi ölkələrdə bizdəki kimi tənzimlənir. Və bu fonda vətəndaşlarımızın sosial rifahını qorumağa xidmət edəcəkdir. Bilirsiniz ki, bu il oktyabrın 16-sında cənab prezidentin sərəncamı oldu və əhalinin sosial rifahının qorunması ilə əlaqədar tədbirlər görülməsi barədə və məhz bu sərəncamdan irəli gələrək istər minimum əmək haqqının artırılması barədə biz deməli cənab prezidentin sərəncamını gördük ki, 250 manatdan 300 manata qaldırıldı. İstər deməli, bir qrup müəllimlərin təhsil sahəsində çalışan işçilərin əmək haqqının artırılmasına əlaqədar cənab prezidentin sərəncamı oldu. Büdcə təşkilatlarında çalışan bir qrup vətəndaşlarımızın əmək haqqının artırılmasına əlaqədar sərəncamı oldu və yeni sərəncamlar da olacaqdır. O cümlədən də sosial müavinət alan, təqaüd alan böyük bir qrup vətəndaşımızın sosial müdafiəsini gücləndirilməsi üçün cənab prezidentin sərəncamı oldu. Bütövlükdə indiyə qədər olan sərəncamlarla təxminən 800 min və 730 kimi təxminən 1,5 milyon vətəndaşımızın sosial müdafiəsinin gücləndirilməsi istiqamətində işlər görülübdür və bu proses davam edəcək. Gələn il üçün nəzərdə tutulan sosial müdafiə paketində 2 milyon 100 min vətəndaşımızın sosial müdafiəsinin gücləndirilməsi tədbirlər nəzərdə tutulur ki, bu da büdcədən əlavə 1 milyard 500 milyon manat vəsait xərclənməsinə gətirib çıxaracaq. Musa bəy, bir sual da ünvanlamaq istəyərdim. Ekspertlər söyləyirlər ki, əslində nominal və real gəlirləri biz daha çox ortaya qoymalıyıq. Yəni, əslində, hər hansı bir müavinət və yaxud da təqaüd artırılarkən, digər söylədiyiniz kimi inflyasiya göstəriciləri də nəzərə alınmalıdır əslində, əhalinin həyatına necə təsir göstərir, bütün bunları diqqətdə saxlamalıyıq. İndiki mərhələdə bu artımlar əslində əhalinin vəziyyətini daha da yaxşılaşdıracaq, yoxsa, belə deyim, inflyasiya göstəriciləri fonunda daha da çətinliklərlə üzləşmələrinin qarşısını alacaq sadəcə? Düşünürəm ki, əlbəttə bunlar hamısı ölçülüb biçilibdir və büdcə müzakirələri zamanı bu sualları millət vəkilləri də hökumət nümayəndələrinə verdilər. Təxminən bizə verilən məlumata görə bu il ərzində inflyasiya 8-9% təşkil edibdir, gələn il isə 3-4%-dən yuxarı olmayacaqdır. Bütövlükdə cəmləsə 2 ilin inflyasiyasını bu təxminən 13-14%, bundan yuxarı deyil. Amma bütün artımlar istər pensiyalar, istər müavinətlər, istər əmək haqqılar 20%-in üstündədir. Buna görə də bu vətəndaşlarımızın sosial müdafiəsinin təmin olunmasına və sosial rifahının qorunmasına yönələn addımlardır. Amma burada bizi narahat edən ikinci bir məqam var. Bazara pul kütləsinin artıq miqdarda daxil olması bəzi möhtəkirlərin və monopolistlərin su istifadəsinə gətirib çıxa bilər ki, qiymətlər süni sürətdə artırıla bilər. Bu halda əlbəttə süni sürətdə qiymət artımı olarsa, deməli artırılan indiki o məbləğlər də demək olar ki, havaya uçub gedəcəkdir. Buna görə də həm biz Milli Məclisdə müzakirələr zamanı hökumət üzvlərinə bu barədə öz fikirlərimizi söylədik və hökumətin də özünün müəyyən proqramı var ki, lazımi alətlərlə bazara təsir etməklə o süni şəkildə qiymət artımının qarşısını
almış olsunlar. Çünkü 2019-cu ildə də bilirsiniz ki, o vaxt Cənab Prezidentin dərin islahatlar, sosial islahatlar paketi qəbul olundu. Həm əmək haqları, həm pensiya və digər sosial ödənişlər böyük məbləğdə artırıldı. Onda da bazarda müəyyən qədər biz süni qiymət artımının şahidi olduq. İstər marketlərdə, istər ərzaq bazarlarında və s. Amma bunun qarşısını almaqdan ötürü önləyici tədbirlər görmək imkanları da var. Hesab edirəm ki, gələn ilin birinci yarısı ərzində inflyasiya tamamilə nəzarət altına düşəcəkdir. İstər dünyada, istər də Azərbaycanda. Ona görə də böyük bir həyəcana ehtiyac yoxdur. Musa müəllim, sizin də qeyd elədiyiniz kimi bütün hallarda sosial paket sayəsində bazara kifayət qədər milyardlarla manat vəsait daxil olacaq. Amma bazarın yazılmayan bir qaydaları da var da. Yəni, satıcı eşidən kimi ki, əmək haqqı, pensiya, müavinət artılır və o da qiymətləri qaldırmağa çalışır. Siz bayaq qeyd elədiniz ki, hökumətin qabaqlayıcı tədbirləri var. Baxın, sizcə tədbirlər nədən ibarət olmalıdır? Burada bilirsiniz, iki amil var da. Bir möhtəkirlik amili var, bazarda siz dediyiniz o satıcının su istifadə edərək qiyməti qaldırması. Bir də inhisar amili var ki, tək bir mal bir vətəndaşın da, bir şirkətin əlindədir, bir sahibkarın əlindədir. O da qiyməti suni şəkildə qaldırır bazarda mal qıtlığı yaratmağını. Buna görə də hökumətin əlində əlbəttə alətlər var. Birinci növbədə daha çox sahibkarlara imkan vermək ki, Azərbaycanda istehsal olmayan və yaxud da bizim bazarda tələbat olan malları daha çox gətirsin və onlara müəyyən həddə güzəşlər də tətbiq edə bilər ki, ya vergi güzəşləri ola bilər, ya rüsum güzəşləri ola bilər, yaxud da onlara o malı alıb gətirmək üçün kreditlər verə bilərlər. Digər tərəfdən, möhtəkirliklə mübarizədə bizim hüquq mühafizə orqanları da var. Sən bu malı bu qədər, bu qiymətə alıb gətirmişsən, dünənə qədər bu qiymətə satırdın, bugün nəyə görə bu qiymətə satsan? Burada həm də hökumətlə yanaşı ictimaiyyətin, cəmiyyətin özünün də bir fəallığı, aktivliyi lazımdır ki, belə olan hallarda möhtəkirliklə mübarizədə bir ictimai qınaq məsələsi də ortaya çıxsın. Bundan ötürü bizim qeyri hökumət təşkilatlarımız var, vətəndaş cəmiyyətlərimiz var. İndi bizdə xeyli sayda partiyalar var, yəni iqtidarda olan Yeni Azərbaycan partiyasına yanaşı müxalifətdə olan partiyalar və bunlar da bu sahədə öz fəaliyyətini göstərə bilərlər. Sosial şəbəkələr var, sosial şəbəkələrin bu saat bizim ictimai, sosial həyatımıza çox ciddi təsirləri var. Orada da bu məsələlər müzakirə oluna bilər, qınana bilər. Yəni burada elədir ki, hökumət ilə cəmiyyət birgə fəaliyyət göstərməlidir. İnşallah mən hesab edirəm ki, bu böyük qiymət artımlarını müşahidə etməyəcək. Musa müəllim, söyləyirsiniz ki, cəmiyyət və dövlət birlikdə çalışmalıdır bu məsələdə və sosial şəbəkələrdə də biz davamlı şəkildə hansı istiqamətlər üzrə qiymət artımı var, bunu müşahidə edirik. Təbii ki, bunların bəzilərinin səbəbi idxaldan asılılıqdır. Elə məhsullar var ki, o xaricdən gətirilir. Digər səbəbi isə süni qiymət artımıdır. Bu da müşahidə olunur. Buna dair də sosial şəbəkələrdə söylədiyiniz bütün istiqamətlər üzrə biz şikayətləri eşidirik. Həm digər partiyalardan, həm təbii ki, qeyri-hökumət təşkilatlarından, həm də ümumilikdə digər vətəndaşlardan. Bəs sizin fikrinizcə, xüsusilə də inhisarçılıqla mübarizə istiqamətində dövlətin tədbiri nə ola bilər ki, 2022-ci ildən biz eyni problemlərlə üzləşməyək, yəni bazarı bir şəxsin, hansısa bir qrupun əlində cəmləşmiş kimi müşahidə eləməyək? Tamamilə doğrudur. Burada hesab edirəm ki, ədalətli, bərabər imkanlar yaradılması, biz uzun müddət deyirik, rəqabət məcəlləsinin qəbul olunması, yəni sağlam rəqabətə üstünlük verilməsi, kiçik biznesi, orta biznesi qorumaq üçün tədbirlər görülməsi ki, onlar da bazara maya dəyəri kifayət qədər ucuz olan mallar çıxarda bilsinlər. Eyni zamanda yerli istehsalı bir sistem ulaşdırmalıyıq ki, xaricdən gələn mallardan asılı qalmıyor. Çünki xaricdə gələn malların da həmin ölkədə qiymət artımı olacaqsa, biz ora heç nə təhiz üçün təsir edə bilməyəcək. Məcbur olacaq ki, o qiyməti alaq və yol xərcləri, gətirmə xərcləri, rüsum, vergi və s. üstünə gələndə xeyliyyətə qiymət artacaq. Buna görə də ən böyük bizim alətimiz olacaqdır yerli istehsalı stimullaşdırmaq. Yerdə ən çox tələbat olan mallar hansılardır, hansılardakı qiymət artımı müşahidə ola biləcək o istiqamətdə. Yəqin ki, hökumətin bu barədə öz proqramları var, zaman-zaman hökumət üzvləri bunu açıqlayacaqlar. Amma ümumi şəkildə Milli Məclisdə müzakirələr zamanı bizə belə söylənildi ki,
gələn il ərzində 3-4%-dən artıq olmayacaq inflyasiya. Musa müəllim, maaşlar artılacaq, bu müəyyən qədər inflyasiyanın vətəndaşlara dəyən zərərin qabağını ala biləcək. Amma işsizlər də var. Elə yeri gəlmişə, dünən sizin komitə iclasında 4 əsas məsələlərdən biri də işsizlik sığorta fondu oldu. Bəli. Büdcəsi müzakirəsi oldu. İşsizlər necə qorunacaq bu inflyasiya? Dünən doğru söyləyirsiniz, 2 vacib məsələni də komitə iclasında müzakirə edib, Milli Məclisin 3-cü oxunuşa təqdim etdik. Plenar iclasına 2 oxunuşda artıq bu məsələlər müzakirə olunub. Kifayət qədər də bilirəm ki, ictimaiyyətə məlumat verilib. Bir də qısa onun mahiyyəti haqqında deyim. Məşğulluq haqqında qanun edilən dəyişiklik kənd yerlərində yaşayan və torpaq payı olan 800 mindən çox vətəndaşımızın digər məşğulluq alətlərinə əl çatanlığını yaxşılaşdıracaq. Nədir bu digər məşğulluq alətləri? Özünə məşğulluq proqramlarına cəlb olunmaq. Nə qədər kənd yerində yaşayırsa, torpaq payı varsa, onu özünə məşğulluq proqramına cəlb etmirdilər. Yəni, digər qrup kateqoriya, xüsusən rayon, şəhər yerində yaşayan insanlar üçünüdür. Bu imkanlar yaranacaqdır və özünə məşğulluq proqramında mahiyyəti nədən ibarətdir? Dövlətin mal, material, texniki yardım, o cümlədən müəyyən kurslarda, treninglərdə iştirak etmək kimi köməkli nəticəsində öz kiçik biznesini qurur həmin vətəndaş, həmin ailə. O biznesi qurur, deməli, o işsiz adamdan işə götürənə yavaş-yavaş çevrilə bilir. Torpağından istifadə edib götdüyü xeyirdən əlavə, mənfəətdən əlavə, bu özünə məşğulluq proqramı çərçivəsində də əlavə gəlir qazanmaq imkanı olur. İkinci bir istiqamət, kənd yerlərində yaşayan vətəndaşlarımızın, xüsusilə gənclərin ödənişsiz, yəni dövlət vəsait hesabına, icbari tibbi sığorta vəsait hesabına kurslara qəbul olunması və oxuduğu hallarda, peşə kurslarında oxuduğu müddətdə də təqaüd alması imkanları yaradıldı. İndiyə qədər bu imkanlar da yoxudur. Bəzən soruşurlar, Milli Məclisdə də belə bir sual qalxdı ki, kənd yerində nə peşəyə ehtiyac var? Kənd yerində kifayət qədər peşəyə ehtiyac var, çünki bizim əhalimizin təxminən 47%-i kənd yerlərində yaşayır. Orada birinci kənd təsərrüfatı istiqamətli peşələr var, xüsusən yeni peşələr də yaranıbdır, yeni növ. Bitkilərin əkilməsi, ağasların əkilməsi, onların becərilməsi, kübrələnməsi, dərmanlanması, burada müəyyən biliklər və vərdişlər tələb olunur. Heyvandarlıq sahəsində də belə, arıçılıq sahəsində və s. belə xüsusi istiqamətlər var. Bir də kənd yerində istənilən xidmət sahəsinə ehtiyac var. Bərbərə ehtiyac var, misal üçün deyək, santexnika, elektrika və s. Yəni, bu imkanlar da kənddə yaşayan gənclər üçün yaradıldı. Digər imkan isə haqqı ödənilən sosial işlər. İndiyə qədər onlar minimum haqqı məbləğində 200 manat, indi yəqin ki, 300 manata qaldıracaq. Kənd yerində yaşayır, müəyyən sosial işlər var. Məsələn, bağ sahəsində ağasların dibinin yumşaldılması misal üçün. Yaxud da su varılması və yaxud da ki, yaz devrində onların dərmanlanması və yaxud əhənglənməsi və s. Yəni, 1-2 saat vaxt sərf eləyir, amma əlavə də gəlir qazanmaq imkanı əldə edir. Yəni, bu imkanlar yaradıldı. Digər bir qanun isə bizdə işsizlikdən sığorta haqqında qanuna dəyişiklikdir. Bu da çox pozitiv dəyişikliklərdir. Bilirsiniz ki, işsizlikdən sığorta alan insanların dairəsi kifayət qədər məhduddur. Keçən ildəki dəyişikliyə qədər, yəni 2020-ci ilə qədər yalnız iş yeri iflas olunarsa, bağlanarsa və yaxud ştat ixtisara düşərsə, belə halda işini itirən işçiyə sığorta verirlərdi. Amma keçən il bunun dairəsi biraz da genişləndi. Əgər işçinin əmək müqaviləsi müddəti bitirsə, ondan sonra o işindən ayrılırsa, ona da işsizlikdən sığorta tətbiq olunacaq. İndiki dəyişikliklərdə isə qəbul olunduğundan sonra daha geniş imkanlar yaradılacaqdır. Bunlar hansı imkanlardır? Birinci, indiyə qədər əgər o halda işçiyə işsizlikdən sığorta haqqı ödənirdi ki, onun ən azı 35 ay stajı olsun, sığorta stajı. İndi 35 ay 30 aya indiriləcəkdir. Digər üstünlük ondan ibarətdir ki, mövcud qaydalara görə işini bitirəndən sonra, işdən ayrılandan sonra 3 ay müddətində iş axtarırsa, tapırdısa, ona daha sığorta verilmirdi. 3 aydan sonra sığorta verilirdi. İndi isə işindən aralanan gündən müraciət edib sığorta almaq imkanı var. İş taparsa, iş taparsa da lap yaxşı. Bu mənada indi işsizlikdən sığorta fondunun gəlirlərindən yararlanacaq şəxslərin dairəsi 5-6 dəfə artacaqdır. Eyni zamanda onların alacağı
pul vəsaitində məbləği təxminən 20% yüksələcək. Bu da həm onların sosial vəziyyətinə yaxşılaşacaq, həm də bu xidmətə əl çatanlığını rahatlaşdıracaq. Yəni bu qanunların hər ikisi vətəndaşlarımızın sosial rifahını yüksəldən qanunlardır. O cümlədən də sizin bizim haqqında danışdığımız əmək pensiyasına edilən dəyişikliklər. Bundan başqa bizim turizm haqqında bir qanun layihəmiz də var, amma o qanunu biz dünənləri komitə iclasında müzakirə etmədik. Onu sabah üçün daha geniş bir iclas keçirəcək. Çünki Milli Məclisdə ikinci oxunuş zamanı bir çox deputat həmkarlarımız faydalı təkliflər verdilər. Bəzilərinin iradları və sualları oldu. Buna görə də biz düşündük ki, Dövlət Turizm Agentliyinin rəhbərliyi və mütəxəssislərini də dəvət etməklə Milli Məclisdə bizim komitənin üzvlərindən savayı o iclasda çıxış edən digər komitə üzvlərini də dəvət edək və əlaqədar komitələrlə bir yerdə geniş işgüzar bir müzakirə keçirək ki, bu qanunumuz da mükəmməl şəkildə qəbul olunsun.